gününüz xeyirli olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizi. Hər gün olduğu kimi həkim işi komandası olaraq bu gün də sizin sağlamlığınızı qorumaq üçün, ən əsası bu yolda doğru düzgün tibbi maarifləməyiniz üçün bir-birinə maraqlı mövzular və güvəndiyimiz həkim mütəxəssislərimizin faydalı məsləhətləri, tövsiyələri ilə qarşınızdayıq və nəzərinizdə çatdırım ki, proqramımız canlı yayımlanır. Əgər mövzularımızla bağlı suallarınız olarsa, 404-31-10 nömrəmiz aktivdir. Həmçinin həkim alt xəttiş Instagram səhifəmizə də suallarınızı yazıb göndərə bilərsiniz. Həkimlərimiz canlı yayımda cavablandıracaqlar. Proqramımıza isə həmişə olduğu kimi sponsorumuza təşəkkürlə başlamaq istəyirəm. Sponsorumuz Dünyagöz Bakı Xəstəxanasıdır. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünyagöz Xəstəxanalar Qrupu ən müasir texnologiyaların köməyi ilə gözlə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünyagöz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünyagöz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizmin müalicəsində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz içi linzaların tətbiq edildiyi katarakt əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətrafı estetik əməliyyatları, glaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünyagöz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz. Bir də təşəkkürlər Dünyagöz Bakı Xəstəxanasına və mən ilk mövzumuzu qeyd edeyim. Çox aktual bir mövzumuz var. İnsult haqqında təbii ki, həkim mütəxəssislərə faydalı məlumatlar verəcək. Bunun üçün mən dəvət edeyim qonağımızı Mərkəzi Klinik Xəstəxananın tibb üzrə fəlsəfə doktoru neyrocərrah Coşqun Məmmədov. Doktor, buyurun. Xoş gəlmişsiniz. Necəsiniz? Biz keçə əyləşək Coşqun doktor. Buyurun, zəhmət olmasa. Və qeyd elədim ki, çox aktual bir mövzuda statistikaya görə hər il dünyada 17 milyon insan məhz insult keçirdir və bunlardan 6 milyonu həyatını itirir. Yəni, çox böyük bir rəqəmdə əslində, ölkəmizə də həmçinin çox geniş yayılmışdır. Və təbii ki, vaxtında düzgün müdaxilə olunduqda xəstənin həyatını ilk 3-4 saat ərzində xilas etmək mümkündür. Təbii ki, biz bu məlumatları sizdən alacaq. İstəyirsiniz, ilk başlayaq elə insult nə deməkdir? İnsult, ümumiyyətlə, beyin qan dövranının kəskin pozulmasıdır. Yəni, bu pozulma həm beyin qan damarlarının kəskin sürətdə tutulması ilə və yaxud da beyində hər hansı bir qan damarlarının partlaması ilə baş verə bilər. Tutularsa nə olar? Tutularsa təbii ki, həmin toxmalara qan getməz və həmin toxmalar ölməyə başlayar, zədələnər və partlayarsa nə olar? Partlayarsa isə əksinə, həmin o beyin damarlarının daxilindəki qan beyin parenximasına daxil olmağa başlayır və yenə də zədələyir beyin toxmalarını. Hər ikisi olduqca çətin və olduqca ağır patologiyadır və ümumiyyətlə, statistika dedikdə mən sizə bildirmək istəyərdim ki, bu keçmiş sovet ölkələrində insult dünyada ən çox əsasən bu keçmiş sovet ölkələrində rast gəlinir və hər əhaliyə 100 min əhaliyə haradasa 300-400 insult düşür. Və ölüm göstəricinə görə də Azərbaycanda ikinci yerdədir. Yəni, ürək xəstəliklərdən sonra insultlar ikinci yerdədir. O yüzden çox aktual mövzudur. Təbii ki, çox ağır xəstəlik olduğu üçün biz bütün xəstələri xilas edə bilmirik. Amma əgər profesional yanaşma olarsa, bu xəstələrin bir çoxu həyatda qalar. Nəinki həyatda ümumiyyətlə, adi iş rejiminə belə qayıda bilər. Yəni, ona görə vaxtında müraciət olunmalıdır və düzgün müalicə alınmalıdır. Belə deyək də, dünya protokollarına uyğun müalicə alınmalıdır. Mən ilk əvvəl istəyərdim, başlayaq. Bildiyimə görə, ilk dəfə Azərbaycanda, yəni mərkəzi klinikada insult mərkəzi açılmışdı. İstəyərdim, bu mərkəz haqqında məlumat verərdiniz. Bəli. Biz bir klinik rəhbərliklə məsləhətləşdikdən sonra, çünki bizim xəstəxanaya çoxlu müraciət olur insultlarla və biz belə qərara aldıq ki, insult mini insult mərkəzi yaradaq. Təbii ki, bizim xəstəxana çox da böyük xəstəxana deyil, amma müəyyən palatalar ayrıldı insult mərkəzi üçün və reanimasiyada da eynilər müəyyən belə deyək də, yataqlar insult yataqlara ayrıldı.
Təbii ki, çalışırıq həm nevropatologlar, həm neurocərrahlar birgə yanaşaq insult xəstələrə və növbətçi nevropatologlar və neurocərrahlar olur xəstəxanada. 24 saat fəaliyyət göstəririk biz, yəni başqa, məsəl üçün, bəzi klinikalarda 24 saat fəaliyyət göstərilmir. Eyni ilə bizim xəstəxanada reanimasyon xidmət, işte palatalar, stasiyonlarda növbə cədvəli var. Ondan sonra kompüter tomografiya, maqnit rezonans tomografiya 24 saat fəaliyyət göstərir və 24 saat fəaliyyət göstərən anjo laboratoriyamız var. 24 saat fəaliyyət göstərən mikrocərrahi əməliyyatxanamız var, hansı ki, təcili cərrahi müdaxilə tələb olunarsa, bunlar yerinə yetirilə bilir. Yəni, gecə saat 3-də də, 4-də də olsa yerinə yetirilə bilir. Yəni, məhz sizdə mərkəzi klinikada olan insult mərkəzinin digər klinikalardan fərqi üstünlüyü nədir? Üstünlük təbii ki, bizdə bəzi əməliyyatlar, biz belə deyək də, kompleks olaraq demək olar ki, bütün əməliyyatları icra edirik. Yəni, bütün əməliyyatlar demək olar ki, heç bir klinikada yoxdur. Yəni, həm mikrocərrahi lazım olarsa əməliyyatlar, həm damar daxili endovaskular əməliyyatlar biz aparırıq və üstəlik, dediyim kimi, bu 24 saat fəaliyyət göstərir. Bu çox vacibdir. Bəzi klinikalar 5-dən 6-dan sonra bağlanır, amma bizdə 24 saat açıqdır. Və 24 saat bütün xidmətlər yəni, fəaliyyət göstərir. Bundan əlavə də biz təbii ki, çalışırıq bəzi böyük mərkəzlərlə, insult mərkəzlərlə əlaqə yaradaq. Əsasən, hal-hazırda Almaniya ilə biz əlaqələr yaratmaq çalışırıq ki, bizim biraz da belə deyək, təhsilimizi artıraq, insultlara baxış tərzimizi dəyişək və daha da professionallaşmağa doğru gedirik, belə deyək. İlkin olaraq bu yarandı mini insult mərkəzi və rəhbərliyi və bizim də qarşımızda məqsəd bunu həm böyütmək mərkəzi, həm də bunları daha professional, yəni daha Avropadakı kimi xalqa belə deyək də, xidmət göstərməkdir, yəni məqsədimiz. Yəni, siz də qeyd etdiyiniz kimi, insult keçirən şəxs həyatını xilas etmək üçün ilk növbədə ətrafda olan insanların bilgili tibbi biliklərinin olması lazımdır ki, bugün hələ sizin vasitənizdə biz bunu etmək istəyirik. Təbii ki, insanları məhz insult belə deyə, sayəsində tibbi biliklərini artırmaq. İstəyirsə elə başlayaq, ilkin əlamətləri, insultu keçirmək şübhə varsa nələr olur? İlkin əlamətləri fərqli olur, yəni insultun növündən asılı olaraq fərqli olur. Amma belə deyə, Amerikada Cincinnati Universiteti var, orada bir şqala, belə triada kimi təklif olunub. Bu da nədir? İlk olaraq üzdə əyilmə varsa, üç əlamətlərdən biri varsa artıq bu insultdur. Yəni, üzdə əyilmə, əldə zəiflik və danışıq pozulması. Bu üçündən biri varsa artıq insultdur. Artıq düzgün mütəxəssisə müraciət olmalıdır. Bəli. Məsələn, nədən ibarətdir? Əgər bu üç əlamət yüngül də ola bilər, yüngül bir insultun başlanğıcı da ola bilər və yaxud da çox ağır bir insultun başlanğıcı ola bilər. İlkin vaxtlarda beyin toxuması dözür, yəni beyin kolateralları yaxşı olduğu, bəzi xəstələrdə yaxşı olur, beyin toxuması dözür, amma bu o demək deyil ki, o axıra qədər dözəcək. Ona görə bu ilkin əlamətlər artıq görünülən vaxtdan artıq daha professional müalicəyə başlamaq lazımdır. Əgər hər hansı bir beyin damarı tutulubsa, bunu açmağa yönəlik terapiya, açmağa yönəlik əməliyyatlar aparılmalıdır və yaxud da beynə, məsəl üçün, qan sızıbsa, bu qansızmanın miqdarını ölçmək lazımdır. Əgər bu qansızma gələcəkdə ona fəsad verə bilərsə, təcili cərrah əməliyyata getmək lazımdır. Yəni, gözləmək olmaz ki, bəlkə gözləyək yaxşı oldu, bəlkə nə bilim, tərpətməyək. Belə şeylər biraz absurddur. Yəni, həkim gələcəyə görməlidir, belə deyək, proqnoz vermək qabiliyyəti olmalıdır. Həkimə mütləq göstərişdir bu əlamətlər varsa. Əziz tamaşaçılarımız, bizim hal-hazırda bir video görüntümüz var. Buyurun izləyin, sonra özümüzə davam edək. 2001-ci ildən etibarən qayğı ilə xidmətinizdə olan mərkəzi klinika ən müasir tibbi cihazlarla təchiz edilmiş əməliyyatxanaları, laboratoriyası, diaqnostik avadanlıqları, müasir və komfortlu xəstə otaqları ilə sağlamlıqda inamın ünvanıdır.
Mərkəzi Klinika sizin sağlamlığınızın qayğısına qalmaqda böyük məmnunluq duyur. Sağlamlığınız sizin üçün dəyərlidirsə, onu bizə əmanət edin. Telefon 012-105. Devam edir, əziz tamaşaçılarımız. Bir daha nəzərinizə çatdırım ki, mövzumuz insultlar haqqındadır. Qonağımız Mərkəzi Klinik Xəstəxananın tibb üzrə fəlsəfə doktoru, neyrocərrah Coşqun Məmmədovdur. Mövzumuzla bağlı əgər suallarınız varsa, həkim alt xəttiş Instagram səhifəmizə yaza bilərsiniz. Həmçinin 404-31-10 nömrəsinə də zəng eləyə bilərsiniz. Biz təbii ki, qeyd elədiniz ki, həmin əlamətlərdən hətta biri belə varsa, 3-4 saat ərzində xəstəni həyatını xilas eləmək olar. Mütləq həkim neyrocərrəha müraciət olunmalıdır və qeyd elədiniz ki, məhz mərkəzi klinikada insult mərkəzi 24 saat fəaliyyət göstərir. Bu da təbii ki, çox vacib bir məqamdır. Digər bir məsələ, insultun növlərindən asılı olaraq, yəni hansı növlərdir və növlərindən asılı olaraq artıq həyatını xilas etmək proqnoz necə dəyişir? İnsultun ümumiyyətlə qəbul olunan iki növü var. Yəni, bir damarların tutulması ilə gedən insult. Bu, adətən 85% hallarda bu cür insultlar baş verir və 15% hallarda isə beyin qan damarlarının partlaması nəticəsində baş verir. Yəni, fərqli cür, təbii ki, simptomlar əmələ gəlir. Belə ki, qan damar tutulmalarında adətən daha yüngül formada gedir. Damar tutularsa. Amma qan sızmalar baş verərsə, artıq xəstələr bəzən huşunu itirir, komatoz vəziyyətdə xəstəxanaya müraciət edir və ilk dəqiqədən bu baş verir. Və hətta heç ola bilər ki, elə dərəcədə qan sızma olsun ki, heç xəstəxanaya çatdırmaq belə mümkün olmasın. Təbii ki, bununla artıq biz həkimlər dünyanın heç bir yerində belə tip qan sızmalara müdaxilə eləyib və belə xəstələrin həyatını xilas edə bilmirik. Amma bizim xəstəxana düşən xəstələrlə artıq biz işləməyə başlayırıq. Dediyim kimi, əgər beyin qan damarları tutularsa, biz neyə bilərik? Birinci, ilk növbədə hansı damarın tutulmasını aşkar etmək lazımdır. Çünki əgər böyük damar tutulmasıysa, burada artıq bizə cərrahi əməliyyat təklif olunur xəstəyə. Niyə? Çünki digər vasitələr o dərəcədə effektiv deyil. Kiçik damar tutulmalarında isə bizdə xüsusi dərmanlar var, trombolitik dərmanlar. O dərmanları vena daxili vururuq və bu dərmanlar trombun əriməsinə, ilk saatlarda əriməsinə gətirib çıxarır. Böyük damarlarda da vururuq bu dərmanları, amma yenə də cərrahi əməliyyata gedirik. Yəni, damarında ki, böyük damardırsa, bu həyatı təhlükəli damardır və artıq təkcə trombolitik terapiya yox, mütləq endovaskular trombektomiya, yəni trombu xaric edilməsi damar daxili yolundan aparılmalıdır ki, xəstələr həm həyata qayıtsın, həm də defisiti azalsın. Və təbii ki, qansızmalarda isə biraz fərqli taktika olur. İlk növbədə qansızmanın miqdarı biz ölçürük. Əgər o miqdar beyin sıxırsa, beynin bilirsiniz də qapalı məkanda yerləşib, sümüklərlə hər tərəfdən ətraf əhatə olunub. Əgər beyin qan sızma nəticəsində sıxılırsa, mütləq orada bir qapaq açılır, cərrahi əməliyyat olunur və o qan xaric edilir. Bundan sonra neynirik və yaxud da qan sızma elə də böyük deyilsə neynəyə bilərik? Bu qan sızmanın nədən baş verdiyini araşdırırıq. Yəni, qan sızmaya səbəb olan hər hansı bir damarlarda patologiya varsa, zəiflik varsa, damarda şişkinlik varsa, anevrizmatik genişlənmələr varsa və yaxud da dural fistulalar və yaxud da arteriovenoz malformasiyalar varsa, bunları əməliyyat yoluyla, cərrahi və yaxud da damar daxili yoluyla mütləq əməliyyat edib bu təkrarı qan sızmanın qarşısını almaq lazımdır. Çünki təkrarı qan sızmalar daha agresiv olur, xəstələrin həyatına daha pis təsir edir. Ona görə mütləq profesional baxmaq lazımdır və xəstədə əgər qansızma baş veribsə, artıq mütləq serebral angiografiya etmək lazımdır. Eyni ilə işemik patologiyada baş veribsə, həm ürəyini biz yoxlamalıyıq, həm də magistral damarlarını yoxlamalıyıq ki, birincisi bilək magistral damarlarda nə var, ikincisi haransı damar tutulub, üçüncüsü də ki, gələcək yenə də təkrarlanmaması üçün mütləq ətraflı yoxlamaq lazımdır. Çünki bildiyimiz kimi,
kimik insultların, yəni hardasa 50%-ə yaxın ürək mənşəri olur və ürəkdə hər hansı bir ritm pozğunluqları gətirir, yenə kimik insulta çıxardır və yəni hər hansı bir çəpər defekti, qapaqlarda hər hansı bir problemlər. Ona görə mütləq kardioloqlardan da məsləhətləşirik bütün kimik insultlardan. Yəni təbii ki, qeyd elədiniz ki, 50% məhz insultların səbəbi ürək mənşəli olur. Kimik insultların səbəbi. Mən istəyərdim digər səbəblərdən də qeyd eləyərdik ki, tamaşaçılarımız da bilgilənmiş olsunlar ki, məhz kimlər risk altındadır insult üçün? İnsultlara adətən, dediyim ki, ürəyə aid olan bütün risk qrupları əslində beyin insultlarına da aiddir. Bunlar nədir? Yəni, qanda yağların miqdarının yuxarı olması, lipidlərin miqdarının yuxarı olması, şəkərli xəstələr, arterial hipertaniyalı xəstələr, çəkisi artıq xəstələr, siqaret çəkənlər, yəni spirtli içkilər qəbul edən xəstələr. Bundan əlavə genetik faktor da önəmli rol oynayır və təbii ki, ürəyində hər hansı bir ritm pozğunluğu olan xəstələr. Bunlar hamısı risk qrupuna aiddir. Bundan əlavə, müəyyən yaş həddindən sonra mütləq beyin damarların, magistral damarların Doppler müayinəsi olunmalıdır. Çünki niyə? İşemik insultların haradasa 20%-ə yaxını məhz boyun damarlarından qaynaqlanır. Onları biz vaxtında aşkar edə bilərik əksində. Yəni, sadə bir müayinə ilə heç bir qeyri-invaziv müayinədir bu, yəni Dopplerlə adi üzü müayinəsi ilə müəyyən edə bilərik ki, boyun damarlarında hər hansı bir aterosklerotik dəyişiklik var və bu nə dərəcədə risklidir, bura hər hansı bir müdaxilə lazımdırmı, stent və yaxud da bizim damar cərrahları edir, karotid endarterektomiya lazımdırmı, lazımdırsa mütləq olunmalıdır. Niyə? Çünki gələcəkdə insult riskini artıran səbəblərdir. Yəni, bunları mütləq yoxlamaq lazımdır. Müəyyən yaxşıdan sonra check-up müayənələrinin də içərisindən daxil olsa, əslində gələcək olar. Ən azından 40 yaşından sonra mütləq olunmalıdır. Yəni, həm ürək tərəfdən dəyərləndirilməlidir xəstələr, həm də boyunda magistral damarlar tərəfdən dəyərləndirilməlidir. Yaş faktorundan danışmışkən, sizin ən cavan xəstəniz neçə yaşında olub insult keçirən? Bizdə dediyim kimi, əgər hemoragik insultlar çox cavan yaşda da ola bilər. Məsələn, bizdə 5 yaşda uşaq da olub, yəni beyin qansıması keçirən uşaqlar olur. Bunları araşdıranda çox vaxt damar patologiyaları çıxır, yəni sonradan cərrahi əməliyyat edirik. Adətən, belə deyək də, 45-55 yaş arasında baş verir bu proses. Qadınlarda isə əksinə, yəni postkrematik dövrdən sonra baş verir. Mən istəyirəm, İnstagram suallarımızdan da səsləndirəm. Bir tamaşaçımız sualını vardır ki, insultda yaddaşını itirən xəstə sonradan yaddaş bərpa oluna bilərmi? Bərpa oluna bilər. Təbii ki, əgər xəstə, yəni səbəbə bağlıdır. Niyə görə yaddaşın? Əgər yaddaş mərkəzləri zədələnibsə, bunların bərpası biraz vaxt çəkir. Yəni 3 ay, 5 ay, 6 ay çəkir. Amma yəni, ümumiyyətlə, xəstənin özünə qayıdıbmı, onu da soruşmaq lazımdır. Yəni, huşuna qayıdıbmı, danışırmı, bir tək yaddaşındadırmı problem, yoxsa başqa yerlərdə də problem var. Yəni, müayinə mümkündür, sadəcə müayinədən sonra siz artıq qərar verəcəksiniz. Digər bir sualımız, qeyd edirək ki, 40 yaşım var. Çox zaman sol tərəfdə üzümdə səyirmələr olur, gecgahdan ağrılar tutur və yuxu dərmanı qəbul etməsəm yatmıram, beyin həmişə oyağa olur və qeyd edilir ki, əsəb stres keçirdikdə sözləri qırıq-qırıq deyirəm, əllər də keyləşir. Bu insult əlaməti kimi qəbul eləmək olmaz. Yəni, bu bir isterik nevroz kimi dəyərləndirmək daha yaxşı olardı bu xəstəni. Yəni, bu cür suallarımız əslində çox da elə ümumiləşdirilmiş, siz bir cavab vermiş oldunuz ki, əsas nevroloqa yönləndirilməlidir bu cür xəstələr. Ümumiyyətlə, insultun qarşısını almaq üçün, təbii ki, siz bayaqdan qismən hamısını qeyd elədiniz ki, müəyyən xəstələrdən ilk növbədə uzaq olmaq lazımdır. Əsasən, qarşısını almaq üçün nələrə diqqət olunmalıdır? Təbii ki, bu mütləq xəstələr bizdə adətən kardioloqa daha çox müraciət olunur. Çox güman ki, bu kardioloji həkimlər, kardioloji cəmiyyətlər daha aktivdirlər hal-hazırda Azərbaycanda. O yüzden xəstələr kardioloqlar tərəfindən daha yaxşı dəyərləndirdikləri üçün yəni vaxtında profilaktik müayinələr olunur. Amma bizdə çox heyf ki, beyin
tərəfdən, yəni beyin insultlarından belə deyək də, xəstələr heç vaxt çəkinmirlər. Yəni tam o proses olmayana kimi heç vaxt müayinələrdən keçmirlər. Mütləq skrininglər olunmalıdır. Necə ki biz mütəmadi kardioloqlara müraciət edirik. Bir demək olar ki 6 aydan bir müayinə olunmalıdır. Eyni ilə də bu nevropatoloqlarda da müayinə olunmalıdır xəstələr. Magistral damarlar yoxlanılmalıdır. Kardioloq tərəfindən əgər aritmiyalar varsa və yaxud da nəsə bir problem varsa, onu mütləq qeyd olunmalıdır və bu xəstələr müvafiq dərmanlar içməlidir. Yəni, o insultun qarşısını almağa yönəlik dərmanlar içməlidir. Bu cür profilaktika eləyə bilərik, təbii ki, ancaq. Başqa qalan 20-30% xəstələr isə bunlar çox xeyif ki, biz onların profilaktikasını apara bilmirik. Yəni, bunlar hansılardır? Adətən diseksiyon tipli qan sızmalardır, diseksiyon tipli işemik insultlardır və yaxud da, məsəl üçün, bir anevrizma, onun biz profilaktikasını ala bilmirik. Yəni, sadəcə, əgər MRT müayinəsində və yaxud da MR anjoda böyük bir şeydirsə, onu görə bilirik və ona qarşı əməliyyat və yaxud da nəsə təklif eləmək olar. Amma profilaktik bir müayinəsi yoxdur. Əsasən, bu dediyim magistral damarlar və ürək profilaktikasını apara bilərik ki, işemik insult keçirməyik. Müalicəsindən də təbii ki, qeyd edərdiniz. Arterial təzyiqin normada saxlamaq lazımdır. Bizim elə bir sıra tamaşaçılarımız yüksək arterial təzyiqi bir dənə ilə bağlı suallar ünvanlayıb ki, insulta gətirib çıxara bilərmi? Təbii ki, cavablandırmış olduğunuz ki. İnsulta təbii ki, gətirib çıxarır və beyin qan sızmalarını adətən gətirib çıxarır. İşemik mənşəli də, yəni arterial təzyiqi olan xəstələrin damar intiması zədələndiyi üçün işemik mənşəli də insultlar çox görsənilir, yəni bunlarda. Ona görə mütləq arterial təzyiq normada olmalıdır və mütəmadi ölçülməlidir və mütəmadi dərmanlar atılmalıdır. Dərmanlar kömək eləmirsə, dərmanları dəyişmək lazımdır. Həkim nəzarəti altında, təbii ki. Həkim nəzarəti altında və dietik, bəzi dietaya da xəstələr pərizdə rəyat olunmalıdır. Müalicəsində hansı dünya praktikası tətbiq edirsiniz? Biz müalicəsində əsasən ilkin saatlarda, belə deyək də, müalicəsi işemik insultlarda xüsusi dərmanlar var, trombolitik dərmanlar. Bu dərmanlar insanın venasına vurularsa, bu trombun əriməsinə, yəni ilk tez saatda əriməsinə gətirib çıxarır. Yəni, bizə lazımdır ki, tez saatda ərisin. Çünki vaxt keçdikdən sonra artıq yəni bir əriməsinin də, belə deyək də, mənası qalmır. Bu dərmanları demək olar ki, yalnız biz istifadə edirik. Üstəlik, əgər magistral böyük bir damardırsa, biz əvvəlcədən görürük ki, o dərman effekt verməyəcək və yaxud da dərmana bəzi göstərişləri var, tutaq ki, xəstədə bir əməliyyat keçirib yaxın vaxtlarda və yaxud da xəstə aspirin içən xəstədə bu dərmanları vermək olmaz. Bu zaman birbaşa cərrahi əməliyyata, yəni endovaskular trombektomiyaya gedir xəstəyə. Yəni, böyük damarda var, həmin böyük damardakı trombları çıxardırıq və beynə qan axını bərpa olunur. Yəni, bütün dünyada budur protokol. Başqa bir protokol yoxdur. İlk saatlarında budur. Daha sonra nə edirik? Əgər massiv şemiya deyilsə, massiv ödəm yoxdursa, xəstələr konservativ müalicə alınır, rehabilitasiya. Əgər massiv ödəm varsa, ola bilsin ki, təzdən cərrahi əməliyyata dekompresiv kraniyektomiya icra olunur ki, xəstələrin həyatda qalsınlar, rehabilitasiyaya necə deyərlər, bir şans yaransın. Bunlar da demək olar ki, biz eləyirik, yəni çox yerdə olunmur. Bizim tamaşaçılarımızı ən çox maraqlandıran bir sual. Streslə insultun əlaqəsi, yəni çox zaman təbii ki, mediadan da eşidirik filan, kimsə stres keçirdi, əsəbləşdi, mən insult oldum. Streslə insultun əlaqəsi haqqında bizim əlaqəsi çox böyükdür. Stres keçirdiyimiz zaman həm ürəkdə fəaliyyətimiz artır, ürək fəaliyyətimiz artır və həm də təzyiq oynamağa başlayır. Bu da həm, dediyim kimi, həm ürəkdə əgər bir problem varsa əvvəlcədən bu, həm tromboemboliyaya gətirib çıxarda bilər işemik insulta və yaxud da beyin qan sızmasına gətirib çıxara bilər. Ona görə stresli həyatdan biraz uzaq olmaq lazımdır.
Xronik stresdən gedir Bəli. Təbii ki söhbət. Və insult keçirən insanlar təbii ki sonradan artıq həyat şəraitini yaxşılaşdırmaq üçün nə tövsiyələrinizi verərdiniz, nə məsləhət görərdiniz? Müxtəlif reabilitasiya metodları var. Təbii ki bunlar aparılır, bizdə də aparılır. Bizim təbii ki çox da əslində vəzifəmiz deyil o. Reabilitasiyayla məşğul olan, bunlar əsasən fizioterapevtlər məşğul olan. Amma bizim mərkəzdə də fizioterapiya bölümü var, bununla məşğul olurlar. Əsas məsələ, əgər bir xəstə insult keçiribsə, bu insultun təkrarlanmayacağını öncə bilmək lazımdır və səbəbini bilmək lazımdır, niyə insult keçirdi. Və insult səbəbini bildikdən sonra müalicəsi də yaxşı olur. Eyni ilə reabilitasiyasında da fizioterapevtlərimiz çox böyük kömək olur. Rigidliklər bəzən olur, əzələ qacımaları, uzun müddət hemiparez və yaxud da, monoparez olan xəstələrdə əzələ rigidlikləri olur ki, bu hərəkət bərpa olunduqdan sonra mane olur xəstələrin gəzməsinə. Bunları da yenə nəsə bir müdaxilə etmək olur bu xəstələrə də. Nə müdaxilələr məsəl üçün? Biz baklofen pompası qoyuruq spinal kanala və bu biraz əzələ rigidliyini qarşısına alır. Bu da biraz kömək edir xəstələrə. Və bir də travmatoloqlarla məsləhətləşmək lazımdır ki, bir əzələ uzatması falan oluna bilər bu xəstələrdə. Coşkun doktor, çox təşəkkür edirəm gəldiyiniz üçün və faydalı məlumatlarınıza görə. Çox sağ olun. Yenə gözləyirik sizi. Sağ olun. Və əziz tamaşaçılarımız, mən bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, qonağımız Mərkəzi Klinik Xəstəxananın tibb üzrə fəlsəfə doktoru neyrocərrah Coşkun Məmmədov idi. Sağlam düşüncə, sağlam bədəndə olar deyirlər. Qoy bu fikir təkcə deyimdə qalmasın. Sizi düşünən həkim işi Xəzərdə. Doğru bildikləriniz sağlamlığınıza xeyir eləyirmi? Həqiqətləri həkimlərin öz dilindən eşidin. Həkim işi həftə içi hər gün 13:25-də Xəzərdə. Bəzi tamaşaçılarımız, biz davam edirik. Növbəti mövzumuza keçməmişdən əvvəl sponsorumuza təşəkkürümü bildirmək istəyirəm. Sponsorumuz Dünyagöz Bakı Xəstəxanasıdır. Fəaliyyətinə 1996-cı ildə başlamış Dünyagöz Xəstəxanalar Qrupu ən müasir texnologiyaların köməyi ilə gözə bağlı bütün istiqamətlərdə yüzlərlə müalicə üsullarını tətbiq edir. Yüz minlərlə xəstənin göz sağlamlığına qovuşmasını təmin edən Dünyagöz Xəstəxanası 2017-ci ildən artıq Bakıda da açıldı. Dünyagöz Bakının müasir texnologiya ilə təchiz olunmuş binasında miopiya, hipermetropiya və astigmatizm müalicə ərzində istifadə edilən təkmilləşmiş lazer texnologiyaları, yeni texnoloji məhsul olan ağıllı göz içi linzaların tətbiq edildiyi katarakt əməliyyatları, mikrocərrahiyyə təcrübəsini tələb edən korneya xəstəliklərinin müalicəsi, diabetlə əlaqəli göz xəstəliklərinin müalicəsi, retina xəstəlikləri, göz nevrologiyası, göz ətraf estetik əməliyyatları, glaukoma və üveitin müalicəsinə qədər böyük və uşaq göz sağlamlığına dair bütün sahələrdə göz sağlamlığı xidmətləri göstərir. Dünyagöz Bakı Xəstəxanası ilə əlaqə saxlamaq üçün 012 404 44 69 nömrəsinə zəng edə bilərsiniz.